Hər çağınız uğurlu olsun. Qafqaz televiziyasının efirində sorğu çağı vaxtıdır. Sorğu çağının bugünkü mövzusu Xocalı faciəsinə həsr olunub. Bəli, o qanlı faciənin üstündən artıq 30 il ötür. Mövzu ilə bağlı studiyamızın qonağı var. Qonağımız Quba Soyqırımı Memorial Kompleksinin nümayəndəsi, tarixçi alim Sübhan Talıblıdır. Hoş gördük. Çox sağ olun, çox sağ olun, var olun, minnətdarım. Sübhan müəllim, qeyd elədiyim kimi artıq o qanlı faciənin üzərindən 30 il ötür. Azərbaycan tarixinə qanlı hərflərlə yazılan o tarix fevralın 25-dən 26-sına keçən gecə. Yəni istəyirəm öncə bir o illərin hadisələrini yada salaq. Əlbəttə ki, bu Azərbaycan bilirsiniz ki, biraz tarixə biz nəzər salaq. Yəni bu deyək ki, bu soyqırım faciəsi deyək. Azərbaycan xalqının başına gətirmiş müsibət mi deyək, faciələr mi deyək, qırğınlar mı deyək, qətillər mi deyək, etnik təmizləmə deyək, soyqırım deyək. Bu 20-ci əsrdə bir neçə dəfə, yəni 1905-ci ildə, 1905, 6 və 7-ci ilə əhatə edib, 1918, 1920, 1948 və 53 ta 1988-ci ildən bizim əldə etdiyimiz bu 44 günlük müharibəyə qədər də, yəni haqlı savaşımıza qədər, haqq etdiyimiz bir savaşa qədər davam etmişdir. Və təbii ki, həmin bu ümumiyyətlə burada biz açıq qeyd edək. Biz əgər tarixi mənbələrə baxsaq, o dövrki elmi ədəbiyyata baxsaq, hadisə şahidlərinə baxsaq, istəyir bizim tərəfimizdən, istəyir qarşı tərəfdən. Və ermənilərə və ermənilərdən zaman-zaman bilirsiniz ki, siz də tarixdə məlumatlısınız, bilirsiniz ki, zaman-zaman erməni kartından istəyir Osmanlı İmperiyasına qarşı, Türkiyə Cumhuriyyətinə qarşı və Azərbaycana qarşı və xüsusilə tarixi Azərbaycan torpaqlarında İstir Qafqaz regionunda olsun, istir Mərkəz Asiya regionunda olsun, istir Anadolu regionunda olsun, zaman-zaman bu cür faziləri ediblər. Və açıq deyək, erməni kartından da, erməni məsələsindən də həmişə istifadə ediblər. Lap belə deyək, hadisəni başqaları edib, amma ermənilər isə gəlib hər bir zaman, o belə deyək də, qırğının axırına gəliblər və bunlara çox maraqlıdır silah verən, informasiya verən, maddi mənəvi dəstək verən, Kəşmiyyət xəbərləri olan, Çar Rusiyası da eləyib, bunun zamanından Sovet İttifaqı da eləyib, məlumatlar da var. Və 1988-ci ildən ümumiyyətlə bizim Qarabağda, siz də bilirsiniz ki, Sovet hakimiyyəti rəhbərliyi regionun etnik təşkilini dəyişdirməsi ilə bağlı, köçürmə siyasəti, tarixi yer adlarımızın dəyişdirilməsi və Qarabağda, belə deyək, etnik təşkilini dəyişdirməsindən bərabər, eyni zamanda da o idarə etməkdə erməniləşdirməsini biz şahid olmuşuq. Təbii, bunlar nəyə səbəb olurdu? Bir vasitə, həmin regionda yaşayan xalqlar arasında etnik qarşı durmaya, milli zəmində münaqişələrə və əsas da tarixi torpaqlarımız olan haqqı ilə, qanı ilə, mədəniyyəti ilə, abidəsi ilə Azərbaycana məxsus olan, Azərbaycan Türk xalqına məxsus olan bir regionu erməşdirmə siyasəti. Və təbii ki, bunu zamanla siz də görürsünüz ki, bir dəfə qətlamla ediblər, bir dəfə qırğınla ediblər, bir dəfə tarixi yer adlarımızı dəyişdirməni ediblər, məzar daşlarımızı ediblər və hətta bəzən mən açıq tarixçi kimi, şərhşünas kimi, alim üçün də deyirəm ki, biz bəzən o İslam abidələrimizə elə bilsən ki, narahat ol. Xeyr, bizim bu İslam abidələrimizə dağıdıblar bunlar. Yəni biz, baxın Qarabağda, amma əslində isə biz, bunlar bizim içimizə yaşayıblar. Biz erməni, Azərbaycan bizim ismində yaşamağına baxmayaraq, heç bir Azərbaycanlı və Türkiyə Cumhuriyyətində erməniləri soyqırım etmək söhbətimiz yoxdur. Bunlar bizim torpağımıza bizi qırıblar. Qırğın da kimin əlindən, çünki biz mənliyə qura bu tarixi biz ekskursiya elədik, nəzər saldıq, bunu bilmədən gəlib bu faziyə çatmaq olmaz. Yəni bilmək lazımdır ki, bu cür faziyələri bunlar zaman-zaman hazırlaşıblar, kompleks şəkildə, sistemli şəkildə, təşkilatı şəkildə, informasiya baxımından, silahlanma baxımından. Yəni, hər tərəfləri, hətta biliblər ki, nəyi necə qırmaq lazımdır, hansı ərazini tam qırmaq lazımdır, hansı ərazinin etnik təşkilini dəyişdirmək lazımdır və s. Bu faciədən də öncə biz baxsaq, dediyimiz kimi, istər Ballıqayı faciəsi olsun, istər Ağdaban faciəsi olsun, istər Babu Xocalı faciəsinə qədər biz baxsaq, deməli, Malıbəyli aşağı quşçular və yuxarı quşçular da olan faciə və sonraki hadisədə isə Qaradağlı faciəsi də, bu da balaca bir faciədir, siz də bir daha da maraqlı bir situasiya burdan ibarət Xocalı məsələsinin üzərində də bu faciədə də bu cür olub. Biz baxsaq,
əsrlərlə rəftar qaydalarına götürsək, meyitlərlə, qətil etdiyi insanlarla yandırılması, doğranması, qarət olunması, hətta deyək ki, müəyyən bədən üzvlərinin oğradılması, yəni onlara qarşı əsrlərlə rəftarla və indi biz Xocalı'na bağlı deyəcəyik, digər əsrlərin açsız saxlamasına bağlı qeyd edəcəyik. Burada da və belə bir zəmində də nədən Xocalı seçildi və niyə Xocalıya gəldilər? Dediyimiz kimi, Xocalı ermənilərin və onların müttəfiqlərinin qarşısında bir siper idi. Yəni bir belə deyək də bir qala kimi qalmışdı. Amma baxın ki, siz onu açıqlamanı verməzdən öncə bir şey xatırlatmaq istəyirəm ki, yəni tarixdə çox müharibələr, savaşlar olub. Həmişə müharibələr olunanda, müharibələr olanda dinc əhaliyə, dinc əhalinin yaşadığı ərazilə elə şərait yaradıblar ki, əhali oradan çıxa bilsin, köçə bilsin. Amma baxın ki, həmin vaxt Xocalıya hücum olunanda, həyəcan siqnalı veriləndə, əhali Xocalını tərk edib Ağdama gedəndə o meşələrdə ayaq yanın. Belə bir, yəni bu heç bir insanlığa sığmayan bir faciədir. Bəli, məsələn, meşələrə insanlar, bilirsiniz ki, ora çay ərəsindən keçmək, dağlıq meşədən keçmək, üzrə qış vaxtı, fevral ola, məsələn, dağlıq rayon, Qarabağında siz də bilirsiniz ki, təbiətin, yəni qışlı bir vəziyyət, eyni zamanda psixoloji gərginlik olan insanın yuvasından döyür, öz gecən bir aləmində hücum edərlər, yəni gecə vaxtında və bütün işığı söndürüblər, bütün əlaqələr kəsilib, hətta dediyimiz kimi Xocavənddə də, həm Xocavənd istiqamətində vəziyyət, həm də bunlar eyni zamanda gəliblər Ağdama və o istiqamətdə qaçanlar meşədən və təbii ki, bilirsiniz ki, hələ meşənin içində digər, bunu da bir daha da deyək ki, öbür facələrdə də bu cür olub, qaçanları onlar da bu cür əsir alıb qarət ediblər, yandırıblar, diri-diri soyublar və biliblər ananla, hətta mən sizə deyim, bəzilərində o qədər informasiya məlumat olub ki, üstünə bu şərəfsizlər biliblər ki, kim kimin övladıdır, nəsli belə, baxın, orada bəzi nəsillər ki var, ümumiyyətlə, nəsil yoxdur. Ananla uşağının qarşısında qarət eləmək, o bilirlər ki, yəni bir ana üçün, yəni belə deyə, bunlar da yəni acığınlığa bağlı bilir kimdir. Ana istərsəməz özünü qurban verəcək, onu belə ediblər. Və biliblər ki, bir müsəlman üçün, bir türksün bir namus nə deməkdir? Və bilərəkdən onun namusun qabağında da ona həm təqqir, təcavüz ediblər. Bunları da siz baxın və bu günlər təbii ki, biz yox, dünya birliyi də, beynəlxalq regional təşkilatlarda, insan hüquqları təşkilatları olsun, dinindən, cinsindən, sosial mənsubiyyətindən, zonasına, regiona asılı olmayaraq, baxalım da, axı burada bir məna şəkildə bu birbaşa soyqırım faciəsidir. Özü də yəni dünya təşkilatları, beynəlxalq təşkilatlar da, regional təşkilatlar da olsun, bu məsələyə bir növ reaksiya verməlidirlər, ciddi reaksiya verməlidirlər. Çünki Xocalı faciəsi bəşəriyyətin insanlığa qarşı törədilən faciədir. Sübhan müəllim, elə bir cinayət əməlləridir ki, elə bir cinayətdir ki, yəni insan insana qarşı, yəni insanlıqdan gedir söhbət, insan insana qarşı, yəni bunları yəni az yaşlı, yaşından asılı olmayaraq insanlığa qarşı törədilən belə bir cinayətə susmaq olmaz. Bəli, eyni zamanda mən deyim ki, mass soyqırımı ona görə deyən biri, məsələn, bunu isə artıq film var ortada. Onunla bağlı sənədlər də var. Yaxşı, o sənədlərə özləri inanmasın. Özləri cəsarət, necə bir cəsarət tapıb, özləri etiraf edirlər. O ideoloqları etiraf edir, o barədə kitablar yazırlar. Elədikləri cinayətləri elə bir ki, heç bir yenirəm, faciələrin hər biri, indirəm, o əsrin əvvəlinə mass soyqırımları olsun, 5-6 ili misalın Bakıdakı davalı olsun, digər müsibətlər olsun, hamısı bir-birindən bağlıdır. Orada da yandırmışdılar və Azərbaycanın, Cənubi Azərbaycanda da bu proses eyni ilə baş verib. Siz də səvirəm, 200 minə qədər 18-i orada qıdılar, Xuyu, Səlması. Orada da həmin Andranikdir, həmin o qüvvələrdir. Orada da Urmiya dövlətin, bilirsiniz də, bir xristiyan dövləti yaratmaq istəyirdilər. Yəni, siyasətdə baxın, siyasət eyni də deyil. Orta Asiya Türkmənistan vilayətlərində də sual meydana çıxır Türkmənistanda və Türkistan vilayətlərində. Bunların arxasında kim dururdu? Yəni, erməni bu qədər mi, yəni, pulu var, sərvəti var, maliyyəsi varmı? Bu qədər müsibət idi? Xeyr. Yəni, bunun arxasında açıq demək lazım. Ona görə də bizə bu, bizə aydın olmalıdır ki, ona görə niyə görə biz deyirik, tanınmır beynəlxalq səviyyədə? Bu dəlalət eləməlidir. Deməli, bunun arxasında həmin dövlətlər var. Bəli. Yəni, biz o 18-ci... Böyük Ermənistan kolyasını atıb ortaya. Yəni, onları ona inandırıblar. Bu baxımdan da, Xocalı faciəsi dediyimiz kimi, bu qədər yəni artıq filmlər var. Yəni, biz hətta sizə görürüz ki, faciədən sonra artıq biz ora gələndə... Şahidlər var, orada sağ qalan insanlar var. Öncə nəticəsində sağ qalıblar. Həmin insanların, şahidlərin danışıqları var. O vaxt hətta of, yəni tüfənglərin belə yığırdılar. Yəni, əhali heç nəsiz qalsın, silahsız qalsın, müqavimət göstərə bilməsin.
intiqam Xocalını etməklə bağlı da bilirsiniz ki bu həmin ki 366-cı alaydır. Açıq etiraf edək bu alay yəni Rusiyanın sonraki illərdə həmin bu ərazidə yerləşdirilmiş bir hərbi hissəsidir. Bu hərbi hissə də həm bəlli oldu, yəni faktları var. Sonradan bu hərbi hissəni səlahiyyətdən azaltdılar. Bilirsiniz ki həm Xocalı faciəsinin, həm Qaradağlı faciəsinin 366-cı alayın alay özü edib. Yəni burada məqsəd nədir? Açıq bir növə bir mənalı bunu demək lazımdır. Azərbaycan xalqının dövlətçilik hissini boğmaq. Məqsəd bu, ana xətt budur. Bütün Qarabağı yerlə yeksan etmək. Azərbaycan dövlət müstəqilini əlindən almaq. Hansı ki 20 yanvar faciəsində törədilməsində. Azərbaycanın müstəqilini təsir dairəsi altında saxlamaq. Ana xətt budur. Və bu qırğınlarda xalqın gözün qorxuzmaq. Hətta müəyyən məsələlər var ki, o vaxtı görürsünüz, çaşınlıq da yaratmışdılar. İstifadə edək, yəni biz müqamət göstərə bilmərik, biz belə edərik, belə edərik, belə edərik. Hətta ermənilər də nə deyirdilər bizlə bağlı? Zorbalayın üzündə fikir var, digərlərində fikir var. Azərbaycanlılar elə bilirdilər ki, biz onları qarət edə bilmərik, qıra bilmərik, qətlam edə bilmərik. Azərbaycan xalqının başına Xocalı kimi bir faciəni törədə bilmərik. Görürsünüz, yəni bunlar yəni bizi məqsədləri bundan ibarətdir. Amma sual meydana çıxır, ay filan kəs, filan kəs, filan kəs, sən heç bir zaman Azərbaycan övladını heç belə o şəhidinin məzarı üzərində, nəşin üzərində gələ bilmərsən. Sənə çünki dəstəkləyən var, sənə kömək edən var, sənə bu planı verən var. Çünki nə cür ki, biz ona görə də bu məsələlərdə də baxın, kiçik bir müqavimətimizə qarşı o cür dəstəklərinə kömək edirlər və burada da bir digər tarix faktı deyək sizə, öncədən dediyimiz kimi Xocavəndin bütün rabitə əlaqələrini söndürmüşdülər, enerji yox, yəni şəhər blokada vəziyyətində, aç, sus, bütün texnikada orada. Və qırandan sonra da təbii ki, müsibəti bu cür qətlamı törədəndən sonra isə və həmin rəftarlarla bağlı da biz bax, bu Xocalını almaq, yəni Azərbaycan xalqının belə deyə, biz ona görə bütün dünya mətbuatı da bundan bir deyir. Xarici kütlə və Amerika saytları da var, bu da Fransanın Le Monde qəzeti var, Rusiyanın müxbirləri var, Türkiyənin özü müxbirləri var, digər dövlətlərində müxbirləri var. Hətta o zaman da 1948-ci ildə belə bir soyqırımla bağlı belə bir konvensiya qəbul olunub, Xocalı soyqırımı törədənlər həmin konvensiyayla cavab vermədilər. Bir xalqı etnik mənsubiyyətinə görə qırmaq, dini mənsubiyyətinə görə qırmaq, bu konvensiyalarda var. Ermənilər də bütün bu qətlamlarda nədir onlar? Yəni biz regionun türk müsəlman xalqına qarşı etnik təmizləmə soyqırım. Və bu adı üstündədir. Həmin konvensiyaya görə bəli, bunların hər biri soyqırımdır. Necə mart qırğınları, bəzi sənədlərdə sizə bir açıq etiraf edir ki, mart qırğınları yazırlar. Bəli. Qırğın. İndi ərəb dilində buna qətl-am deyirlər, fars dilində nəsr qoşu deyirlər. Çünki bunu hamısını biz araşdırmışıq. Və qətl-am ki, bu həmin genosid soyqırımdır. Nəsil qoşu, nəsil qoşidən kəsmək, nəsli kəsmək, nəslin qırılması həmin məsələdir. Amma soyqırım sözü ki, siz də bilirsiniz ki, birinci həmin konvensiyadan sonra dünya siyasi səhnəsinə gəlib. 1918-20-30-40-cı ildə soyqırım söhbəti yox idi. Bəli. Əgər olsaydı, o zaman da buna biz amma bütün bu əlamətlər həmin məsələyə dəlalət edir. Birbaşa. Və bu məsələdə də, bu soyqırımda da istəyirsə, dediyimiz həmin nüanslar pozulub. Rəftarla davranış qaydaları əsərlərlə, qətl etdikli adamların rəftar qaydaları, yəni qarət etdikləri silahlı mülki əhaliyə qarşı onların yəni öldürməyi başa düşdük. Niyə doğrayırsan, niyə yandırırsan, niyə başını mismarla vırırsan, niyə ananı doğram-doğram eləyirsən, 8-12-yə bölürsən insanı. Bu nə deməkdir? Yəni birini elədiyin, ikisini elədiyin, üçünü elə, bu qədər insanı. Əsirlərimizi aç, susuz, donmuş halda, sizə bilirsiniz, dəfələrlə donmuş halda olub və s. Yəni bu Ağdam məscidində o Allah verdi bağırıb rəhmət eləsin, özün rəhbərliyi ilə sizə bilirsiniz ki, o adam danışa bilmir. Hadisələrdə tabutların Ağdam, əmin o indiki məscid ki var, Allah'a şükür, Allah həm də olsun ki, bu günləri biz o məscidi gördük. Həmin o məscidin həyətində də neyiniblər, həmin o Xocalı şəhidlərinin yubla tabutlar hazırlandı. İndi o cənazələri yuan insanlar bir danışsınlar, görün nəzürdür. O meyitlər nə hal deyir ki, o nəzürü yuasan? Qol bir tərəfdə, qız bir tərəfdə, yanmış adam. Hələ bəlli etmək, hətta o insanların üzü, gözü o fal deyir ki, onu bəlli etmək olmurdu ki, neçə vaxtlarla, neçə saatlarla, zamanlar lazım olub ki, bunu biləsən, bu kimin oğludur?
nişanəsi ilə, alə üzvün, haradan tapıblar filan bəhmən siyahıyı alıb onu bitər, bəlli olub ki, məsələn filan ailədən üstün və şəhid olub. Yəni bunlar bir prosesin bir tərəfi deyil ki, bu nəsə də burada tərəflər var. Ona görə də yəni mən bir daha da deyirəm bununla bağlıdır artıq. Yəni hansısa bir dövlət siyasi baxımından qəbul etməyə bilər. Həmin bu Xocalı faciəsinin törədilməsində birbaşa əli olan cinayətkarlar ki var. Terror təşkilatının üzvləridir. Petrosyan, belə deyək. Koçaryan olsun, bu Malikulyan olsun, vəs. Yəni, nə kimi bəs onlara qarşı yəni, hər hansı bilirsiniz, bir iddialar qaldırılıb mı? Nə gözləyir onları? Bu da bir məsələ buradan ibarətdir ki, sual meydana çıxır. Bu Koçaryanın bu qədər cinayəti ola-ola, bu Ermənistanın prezidenti kimi bütün beynəlxalq təşkilatlarda tədbirlərdə iştirak edib. Deməli, beynəlxalq təşkilatlar sual meydana çıxır. Hər hansısa bir müsəlman dövlətində nəsə bir terörist tapanda, o teröristdən bu teröristin fərqi nədir? Yəni, belə çıxır ki, mənim mənafiyyəmə uyğun terörist, mənim mənafiyyəmə uyğun olmayan terörist. Fərqi eyni şeydir. Yəni, necə ola bilir onun bütün fəaliyyətlərini beynəlxalq təşkilatları bilmirlər? Dövlət. Bəzən biz desək ki, məsələn, Fransa rəhbərliyində, qərb dövlətlərinin bir sıra rəhbərliyində Xocalı faciəsindən bağlı məlumat yoxdur. İctimaiyyət başqa söhbətdir, dövlətdə kifayət qədər məlumat var. Fransada müxbirlərindən tutmuş, müəyyən qurumlarına qədər faciədən kifayət qədər bəllidirlər. Amma nədən bu rəhbəri qəbul ediblərsə, deməli həmin dövlətlər bunları qəbul ediblər. Bu bir mənalıdır, bunun ikinci söhbəti yoxdur. Bu açıq deyək, indi biz tarixçi almıyor, yəni bir siyasi məsələdən başqa məsələ. İkinci bir məsələ, bu hadisələrlə bağlı onların özlərinin mətbuatında var ki, faciənin bu qədər qırğını, terroru, qətillərlə bağlı bütün konvensiyaların pozulması ortadadır. Bəli. Yəni, dediyim kimi, sən siyasi cəhətdən yanaşmaya bilərsən, amma insanı baxımından da hansı bir insan o faciəyə baxa deyər ki, burada qətil yoxdur, burada konvensiya pozulmuyor, burada bəşəriyyətə qarşı qeyri cinayət halı yoxdur, burada qeyri insanı rəftar yoxdur. Bəli. Yəni, nətər olma insan, meydə məlbaşı yandırmışsan. Bəli. Uşağı doğramısan. Və yaxud dediyim bu müsibətlər, bu filmdən hər biri var. Ona görə də bizim hər birimizin bu borcudur və məsələsi bundan ibarət olmalıdır ki, yəni bu cür məsələləri, və bilən də mən o bizim diasporadan bağlı bir tədbirdə də dedim, o da məsələn açıq dünyadan bağlı, onlar da sual verirlər ki, biz nə etməliyik, necə etməliyik, bunlar dünyanın izləsində əslində dövlət səviyyəsində Xocalı faciəsinin, Xocalı soyqırımının tanıdılması üçün beynəlxalq səviyyədə işlər, addımlar görülür. Amma görünür ki, o siz də qeyd elədiniz, doğru qeyd elədiniz ki, dünya hələ susur, səbəbləri var özünə görə, çünki ermənilər tək deyil, o, yəni ermənilər deyəndə erməni terror təşkilatları tək deyil, yəni onlar məlum ki, yəni maliyyələşir, xaricdən maliyyələşir, səbəbləri var sur. Amma yəni artıq dünya gözün açsın, bu soyqırıma beynəlxalq səviyyədə dəyər verilsin, qiymət verilsin, yəni bu hansı addımlar atılmalıdır, nələr biz, atılmayıb, nə işlər gözlənilir? Bizdə, bilirsiniz ki, ümumi liderimiz 93-cü ildə həm buna bağlı, yəni sərəncam verib, eyni zamanda 97-ci ildə də artıq xüsusi bir, deməli, hər il Azərbaycanda Xocalı soyqırım günlə bağlı, qeyd olunmasına bağlı sərəncam var və bilirsiniz ki, hər ildə Azərbaycanda həm o ana fəryadı ki, bizim Xətay metrosunun qabağında Xocalı soyqırımla bağlı abidəmiz var. Hər ildə ölkə rəhbərliyi də, cənab prezident də Xocalı soyqırımla bağlı yürüyüş elan edilir ölkədə və Azərbaycan dövləti rəhbərliyi tərəfindən də Azərbaycanda istər müvafiq dövlət qurumlarına farklı həm diplomatik nümayəndə işlərimizə buna bağlı məlumatlar verilib və onlar da tədbirlər keçirirlər. Həm ali və orta məktəblərimizə Azərbaycanda, yəni ali təhsil və orta təhsil məsələlərimizə də hər il Xocalı soyqırımla bağlı bizlər bu günlər hər özümüzlərə 5 dəqiqəmi, 10 dəqiqəmi, yəni nə müəyyən miqdarda da buna bağlı yəni mühazirə oxuyuruq və hər bir müəllimlər də buna bağlı məlumatlar verirlər. Və hər bir məktəblərimizə də, orta məktəblərimizə də Xocalı ilə bağlı bir abidə də var, guşə də var. Və bu var. Yəni biz və hər rayonlarda bilirsiniz ki, Xocalı soyqırımla bağlı yəni abidələr qoyulur. Yəni ona bağlı guşələr var, abidə var, heykəllər var və s. Beynəlxalq aləmə çıxışda isə, yəni bunu bir daha deyək ki, burada da biz Heydərli Fondunun, yəni vitse-prezidenti Leyla xanım Əliyev tərəfindən Xocalı ədalət kampaniyası da keçirilib. Bunun özünü də bir daha da qeyd edərək, həm siyasi, həm hüquqi, həm informasiya, həm ictimai, həm də ermənilərin törətdikləri bu faciənin dünya ictimaiyyətə çatdırmasına əvəzsiz rolu var. Və digər məsələlərdən biri də bundan ibarət ki, biz xarici ölkələrdə film qoymalıyıq Xocalı faciəsindən bağlı. Və dünya, deməli, belə deyək də, o kompozisiyalarında da bu faciənin
yani ondan bağlı bir kompozisiyalarda yazıp, əsərlər yazıp deyək ki, ortaya koymalıyıq. Ve siz, inandırım sizi ki, bunun faciələri bir var, yenə deyirəm, dövlətlər Fransa ictimaiyyətinin təsirinə, dövlətinə ev qədər biz təsir edə bilmərik, amma ictimaiyyətinə təsir edə bilərik. Alman dövlətinə təsir edə bilmərik, amma Alman ictimaiyyətinə təsir edə bilərik. Bu böyük bir məsələdir. Bəli. 44 günlük vətən müharibəsində dünyanın gözü Azərbaycan oldu. Yəni diqqətləri üzərimizə çəkə bildik. Yəni Azərbaycan beynəlxalq səviyyədə məsələ qaldırmışdı. Torpaqlarımızın ərazi bütövlüyümüz uğrunda danışırdıq, deyirdik. Yəni gözləyirdik ki, artıq beynəlxalq səviyyədə tədbir görüləcək. Görülmədi. Azərbaycan öz torpaqlarını azad elədi. Öz gücü hesabına azad elədi 44 gündə. Həmin o deyirdik Qarabağdan Erməni terrorçularının sıxışdırıb çıxartdığı ayaq yalın gələn o uşaqlar idi ki, Qarabağdan çıxanlar torpaqlarımızın bərpa elədilər, işğal altında olan torpaqlar azad elədilər, ərazi bütövlüyümüzü bərpa elədilər. Yəni, indi artıq bütün dünyanın gözü Azərbaycandadır. Azərbaycan öz gücünü dünyaya göstərə bilib, öz sözünü deyə bilib. İndi sizcə 30 il keçməsinə baxmayaraq, artıq 30 ildə Azərbaycan daha da gücləndi. İndi Xocalı faciəsinə və ondan başqa da ermənilərin, o siz verilişimizin əvvəlində də sadaladınız, müxtəlif dövrlərdə Azərbaycan xalqının başına gətirdikləri, Azərbaycan tolerant bir ölkədir, bunu ermənilər də bilir. Burada təkcə türklər yox, bir çox millətlərin nümayəndələri var. Yeni baxımdan da, etnik baxımdan da, bəli. Mart hadisələri yaxınlaşır. Mars soyqırımları Qubada, şimal bölgəsində törədilən soyqırımlar. Quba özü həmin şimal bölgəsi necə bir tolerant bölgədir? Nə qədər millətin nümayəndələri yaşayır? Yəni orada cinayətlər törədiləndə, qətliamlar törədiləndə millətinə görə ayırmırdılar ki. Bu həm də insanlığa qarşı bir cinayətdir. İndi bizim bu 30 ildən sonra 44 günlük vətən müharibəsində öz sözümüzü deyib, torpaqlarımızı, ərazi bütövlüyümüzü bərpa elədikdən sonra, yəni indi bundan sonra artıq beynəlxalq aləmdə sözümüzü deyib, belə Xocalı soyqırımına, Xocalı faciəsinə hüquqi bir qiymət verdirə bilərikmi dünyaya? Bax, birinci, çox sağ olun, birinci bir məsələ bundan ibarət ki, biz haqq savaşı aparmışıq. Yəni bununla bağlı BMT-nin məlum dörd qətnaməsi var. Bəli. Müxtəlif beynəlxalq və regional təşkilatların qətnamələri var. Bu birinci məsələdir. İkinci məsələ, biz dediyimiz kimi BMT-nin 51-ci maddəsi bizə tam hüququ verirdi ki, təcavüzə məruz qalmış bir dövlət öz torpaqlarını silahlı qüvvələr yoluna əldə edə bilər. Tam hüququdur. İkinci bir tərəfdən, Azərbaycan artıq, yəni 30 Qarabağdan üzvbəri, yəni münaqişə başından üzvbəri artıq, yəni bu dünya bəllidir ki, Azərbaycan dünyada milləti ordusu olan Türkiyə deyirlər, bizə də yeni millət. Yəni fərq eləməz ki, biz ordusu ilə öyünən yox, millətçi ordusu olan bir millətik. Biz tarixdə dövlətlər qurmuş bir millətik. Bugün Rusun, Farsın, kiminsə xoşuna gəlməsə, hansı millətdən fərq eləməz. Söhbət rejimdən gedir, millət məsasını demirəm. Biz Nadir Şahı, sonuncu imperator olan bir millətik. O imperator zamanında hanı o imperiyalar bizə qanunsuzlarını biri yox idi. Biz o millətin köşündənik. Biz 1918-ci ildə dünyada, yəni belə deyək də bu şərq İslam aləmində bir parlamentli respublika quran bir dövlətik. Kiçik bir ziyalı toplumu ilə böyük bir dövlət quran bir millətik. Bu günləri bayrağında müasirliyi özündə əks etdirən, yəni bütün bayraqları var. Bizim bayrağımız həm siyasi baxımından, həm ideoloji baxımından, həm tarixi baxımından bir bayraqdır. Mən həmişə tələbələrimə də cəmiyyətdə deyirəm ki, Azərbaycanı görmək istəyən o bayraqda hər şey var. Yəni bunu niyə görə gətirirəm? Vətən müharibəsinə bağlı. Yəni Azərbaycan vətəndaşı, Azərbaycan əskəri bilirdi nə üçün öz torpağı üçün mübarizə aparırdı, öz yurdu üçün müharibə aparırdı və bilirdi ki, şəhidlik nə deməkdir, qazilik nə deməkdir, vətən uğrunda mübarizə aparmaq nə deməkdir, onun gücü nə deməkdir. Çünki bizə gülən, bax o gün gəldik hərbi məsələsinə, bizə gülən, bizə zarafat eləyənlər, biz həm silah istehsal edirik, həm müasir silahlardan istifadə etməyi bacarırıq, həm də silah ixrac edən bir dövlət, yəni silah satan bir dövlət. Artıq bizim müdafiə sənayemiz var. Və digər bir etapda, bəli, o məsələdə də bundan da biz xüsusə qeyd etməliyik ki, Azərbaycan xalqının qətiyyətli dövlətin rəhbərinin qətiyyətli addımı, apardığımız diplomatiya, istəyir hərbi diplomatiyası olsun, istəyir danışıqlar diplomatiyası olsun, fərq eləməz. İki cəhbədə də biz qüvvətliyik və ona görə də burada siz fikir verin, çox mühüm məsələdir bu.
ölkə rəhbərimiz Şuşanın azad olduğu günü məhz elanın şəhidlər xiyabanında verdi. Yəni biz də həmin şəhidlər xiyabanı da Azərbaycan xalqının, mən həmişə deyirəm, bəzən deyirlər, o dəfələrlə mənim bağlı müsahibələrim, çünki mən özüm də qazi balası, bunu gözəl bilirəm. Siz də çox sağ olun, sizin verişdir də bir zaman atamla bağlı bir süreç də gedmişdik. Yəni biz atalarımızın haqqını verə bilməliyik axı. Biz onu haqlıyıq, yəni haqqını verməliyik. Və bazarı da verilməyəcək, amma çatamayacaq. Amma o haqları qaytarmalıyıq. Bu günləri biz nələr etsəksə, bax Xocalının şəhidlərinin olmaması üçün. Təbii bizim hər bir zaman şəhidimiz olacaq. Biz çünki qazimiz olacaq. Amma bunların sayı məsələsi var, azaldmalıyıq. Bir var çoxlu, bir də var müəyyən məsələdə. Bir də var ki, qüdrətliyə qarşı gələcək. Yəni bir daha da deyək, bundan sonra da bizə qarşı təxribatlar, nələrsə olacaq. Bunu nə öhdəlik gətirir? Yəni bir dəfə da bunu anlamaq lazım. Nə Azərbaycan əvvəlki Azərbaycandır, nə Türkiyə əvvəlki Türkiyədir, nə də digər türkçülük xalqları, müsəlman xalqları əvvəlki vəziyyətdə deyil. Regionun coğrafiyası da dəyişə bilər, balansı da dəyişə bilər, amma xalq artıq, yəni bu materiallar ortada, filmlər ortada, kadrlar ortada, sənədlər ortada, arxiv materialları ortada və müstəqillik elə bir məsələdir ki, yəni sənin dövlətin olmasa, dövlətçiliyin olmasa, sən heç niyə, yəni bahis ola bilməzsən. Düzdür, sənə bağ da verə bilərlər, yağ da, hər şey verə bilərlər. Amma dövlətçilik verə bilməzlər, müstəqillik verə bilməzlər. Ona görə də, bəli, biz bu günləri o savaşımızda da, biz araşdırırdıq o müharibə dönəmində də, yəni dünya dövlətləri artıq siz də görürsünüz ki, yəni mətbuatdan da bilirsiniz ki, bizim hərbi texnologiyamızı, apardığımız döyüş taktikamızı az itki verməklə, müxtəlif döyüşü müharibə zonağında, biz döyüşü, siz də bilirsiniz, müharibə həmin o qarşıdurma zonağında apardıq, ermənilər Bərdədə apardılar. Bərdədə, Gəncədə ki, sərhəd yoxdur. Gəncə, Yevlax, Bərdə. Dincə əhaliyə qarşı. Dincə əhaliyə qədər bunlar atəş açırdılar. Bunlar dincə əhalindən bazı apardılar. Döyüş meydanında silahı qoyub qaçırdılar, texnikasını qoyub qaçırdılar. Hətta bir-birlərinə, hətta özlərinin arasında belə bir məsələ var. Mən Qarabağ, mənim nəyimə lazımdır? Təbii Qarabağın sahibi var, torpağın əzəli. Adından da bəllidir, yerindən də bəllidir. Torpağın da qazısan buna da bağlıdır. Sən bura nə zamandan gəlmişsən? Türkmənistan Gürcüstan müqaviləsində özü də mən dəfələrlə tanışmışam. Səni bura erməni millətin nümayəndəsi kimi göndərməyiblər. Səni bura xristian dininin yaymaq üçün Çar Rusiyasına xidmət etmək üçün göndəriblər. Səni bura belə deyək yağa bala yaşatmağa göndərməyiblər erməni. Bəli. Ayıl cinan. Özü erməni də özün haysan sən. Sənin Türkmənistan müqaviləsində adın yoxdur. Ona görə də deyəcəyim bundan ibarətdir ki Azərbaycan dövlət rəhbəri gedə biz də hər bir zaman yenə də bəzən sülh adımızı atırıq, əlimizi uzadırıq. Gəl, yəni ağıllı ol. Sənin o bütün tarixi İrəvan ərazin də sənə məxsus deyil ki. Bu İrəvanın adı da, yeri də, yurdu da və bütün abidələri sən dağıtmısan. Bütün məzardaşlarını sən dağıtmısan. Sən mənim məhcidlərimi dağıtdın, yer abidələrimi dağıtdın, məzarlarımı dağıtdın. Qarabağda daş üstünə daş qoymamısan. Ona görə də bizə aydın olmalıdır. Demək nədir? Azərbaycan xalqına bizə aydın olmalıdır ki, dünya bunu görə-görə belə bizim yanımızda deyil. Demək, o biri soyqunlarında olmadığına kimi bunda da hərəkət bizdəndir. Bəli. Təşəkkür edirəm Sübhan müəllim. Yəni artıq dünya gördü. Yəni əgər bir vaxtlar Sovet dövründə Azərbaycan xalqının başına gətirilən müsibətlər bilərəkdən tarix dəyişdirib unutdurulmuşdusa, artıq Azərbaycan müstəqil, güclü bir dövlətdir və tarixini artıq gözəl bilir və olanları və bundan sonra olacaqları da yaxşı yadında saxlayır və bunu dünya gördü. Ümid edirik ki, Xocalı kimi faciəmiz, soyqırımımız beynəlxalq səviyyədə tanınacaq və Xocalı soyqırımının cinayətinin törədilməsində əli olan bütün cinayətkarlar tapılıb bir-bir öz cəzalarına çatacaqlar. Təşəkkür edirik studiyamıza gəldiniz. Yəni bu mövzunu bir yerdə baxdıq, bir də keçmişə döndük, ağır olsa da və müzakirələr apardıq. Var olasınız. Çox sağ olun, var olun, minnətdarım. Çox sağ olun, Sübhan müəllim. Belə dəyərli izləyicilər, sorğu çağını izlədiniz. Xatırladım ki, verilişimizin qonağı Quba Soyqırım Memorial Kompleksinin nümayəndəsi, tarixçi alim Sübhan Talıblı idi. Gələn buraxılışlarımızda görüşmək ümidi ilə. Hələlik.